علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا. Cümə namazı xütbəsindən 11 oktyabr 1986-cı il Risalət qəzeti. Ailə qurmağın meyyarları. Ola bilsin deyəsiniz ki, indi məhərrəm ayıdır. Amma təmtəraqdan, israfçılıqdan və digər yanlış elementlərdən uzaq olan İslam nicahı məhərrəm və qeyri-məhərrəm tanımır. Belə nicah həmişə mübarəkdir. Ey cavanlar, ailə qurmağa tələsin. Ey ata və analar, ailə qurmağa hazır olan oğul və qızlarınızı evləndirin. Bu qədər çətin şərtlər qoymayın. Ey qız ataları, qızlarınızı pullu, kübar, vəzifəli və adlı sanlı kürəkənlər üçün saxlamayın. Əgər bir cavan mömin müsəlmandırsa, oğlan və qız hər ikisi müsəlman eyni səviyyədədirlərsə, və nikah işləri hazırdırsa, onları evləndirin. Onların nikah yolunun qarşısında bu qədər maniyələr yaratmayın. Ey oğul ataları, xüsusən də oğul anaları və ey kürəkən olmaq istəyən oğlanlar, nikah zamanı İslam meyarlarına diqqət yetirin. Həmişə gözəllik arxasınca getməyin. Nə qədər gözəl olmayan şöhrələr var ki, gözəl ürəklər üzərində. Gözəl olmadıqları üçün evdə qalmağa məhkum olan qızların nə günahı var? Niyə bəziləri bu qədər zülm üçün bu qədər təyin edicidir? Niyə bəziləri bu qədər zülm edirlər? Niyə İslam dəyərlərini görməzliyə vururlar? Nə üçün yaş və görkəm onlar üçün bu qədər təyin edicidir? Niyə bu qədər yaşlı olan, yaxud çox da gözəl olmayan mömin qızlar nikah nemətindən, ailə və uşaq tərbiyə etməkdən məhrum olmalıdırlar? Belə paç qadınlardan tərbiyə alan övladın xoş halına, xoş o kişinin halına ki, evində belə bir paç və müqəddəs xanımı var. Şah dövrünün meyarlarını özünüzdən kənarlaşdırın. Atalar, analar, nikah məsələsində Allahdan qorxun. Quran bizə bu qədər deyir. İslam bizə bu qədər deyir ki, mehriyyəni ağırlaşdırmayın. Ağır cehizlər dalınca getməyin. Adsan və vəzifə dalınca qaçmayın. Müsəlman oğlanın və müsəlman qızın hər ikisi dini görüşə sahib, hər ikisində mömin ürəyi. Bunlar bir-biri ilə eynidirlər. Qoyun müştərək həyatlarını başlasınlar. Bu məsələ haqqında mənə nə qədər müraciətlər olur? Cavanlar, oğlan və qızlar şikayət edib yola gəlməyən ailələrinin əlindən giləylənirlər. Xüsusən də bəzi qızlar ata və analarından. Mən bu müqəddəs zamanda, bu müqəddəs mövzu barəsində, bu böyük izdihamın qarşısında, cümə namazı xütbəsində xahiş edirəm ki, Allahın hökmünə qayıdın, Allahın sözünə dəyər verin.